Ukrayna isə Rusiyaya dronlarla hücum edib. Rusiya Müdafiə Nazirliyinin məlumatına görə, ölkə üzərində gecə saatlarında 101 ədəd pilotsuz uçuş aparatı vurulub. Bildirilir ki, dronlardan 53-ü Bryansk vilayəti, 18-i Krasnodar diyarı, 16-ı Azov dənizi üzərində, daha bir neçə pilotsuz təyyarə Kaluga, Tver, Belqrad, Smolensk və Kursk vilayətləri səmasında zərərsizləşdirilib. Krasnodarda bir neçə yerdə yanğınlar qeydə alınıb. Yeri sakinlər silah anbarının hücuma məruz qaldığını iddia edirlər. Tverdə isə Silahlı Qüvvələrin Baş Raket və Artilleriya İdarəsinin 23-cü arsenalında güclü partlayış olduğu barədə məlumatlar yayılıb. Bundan əlavə, dron hücumu ilə əlaqədar dəmir yolu stansiyalarından biri boşaldılıb.